Fədakarlar verilişi efirdədir. Ənənəmiz üzrə 44 günlük vətən müharibəsi iştirakçılarının problemlərindən danışacağıq. Aparıcınız da elə sizdən biridir. Mən, xüsusi təyinatlı qüvvələrin tərkibində xidmət etmiş 44 günlük vətən müharibəsi iştirakçısı Nəvai Bayram. Gəlin əvvəlcə irəlidəki dəqiqələrdə izləyicilərinizə qısaca nəzər yetirək. Müharibə iştirakçısını məktəb direktoru niyə işdən çıxarıb? Məktəb direktoru qərəzli olaraq məni işdən çıxartmışdı. Qaziyə yaralanma haqqında sənədin niyə əsli yox nüsxəsi verilib? İndi məndən Trump haqqında arayışın əslini istəyirlər. 2 ildən çoxdur ki, iş axtaran müharibə veteranına niyə iş verilmir? Çox çətinlik çəkirəm, iş yox, bir yandan. Evin də yükü mənim. İlk olaraq sizə Gəncədən xəbər verəcəyik. Bu dəfə haqqında danışacağımız müharibə veteranının problemi bir qədər fərqlidir. 1968-ci il təvəllüdlü Səfər Hüseynov ehtiyatda olan zabitdir. O həm 1-ci, həm də 2-ci Qarabağ müharibəsində iştirak edib. Ehtiyata buraxıldıqdan sonra Gəncə şəhərində yerləşən məktəblərdən birində hərbi müəllim kimi işləməyə başlayıb. Amma dediyinə görə bir müddətdir ki, məktəbin direktoru onu səbəbsiz yerə işdən azad edib. Problemin mənbəyini öyrənmək üçün əməkdaşlarımız araşdırma aparıb. Müsahibim Səfər Hüseynov hərbi xidmətdən ehtiyata buraxıldıqdan sonra 2003-cü ildən etibarən Gəncə şəhər 39 nömrəli tam orta məktəbdə hərbi rəhbər vəzifəsində çalışıb. Fəaliyyətinin 17-ci ilində, yəni 2020-ci ilin 27 sentyabrında yenidən ordu sıralarına çağrılıb. Bildirdiyinə görə 79 gün hərbi xidmətdə olub. 44 gün ordumuzun əks hücum əməliyyatlarında iştirak edib. Digər günlərdə isə azad olunmuş torpaqlarımızın müdafiəsində dayanıb. Xidmətini layiqincə yerinə yetirib, yenidən ehtiyata buraxılıb qayıtdıqdan sonra məktəbdə fəaliyyətini davam etdirib. Amma bu zaman məktəbin direktoru ilə aralarında müəyyən problemlər yaranmağa başlayıb. Müsahibim Səfər Hüseynov deyir ki, 19 il mən bu məktəbdə qüsursuz çalışmışam. Amma məktəb direktoru əsassız yerə qərəzli şəkildə məni işimdən azad edib. Məktəb direktoru məni otağına çağıraraq sərt halda demişdir ki, sən kim olubsan ki, 11-ci sinif şagirdlərinin dərsə gəlmədiyinə görə jurnallarda qayıb yazırsan. Mən ona öz fikrimi bildirərkən, bu uşaqlar artıq 7 aydır ki, dərsə gəlmirlər, bir dəfə də olsun üzlərini görməmişəm. Bəs bunların davamiyyəti, qeydiyyatı, kiçik summativ, böyük summativ mənə dedi ki, gel onları özün yaz və yoluna qoy. Sonra mənə dedi ki, sən bilmirsən ki, mən onların valideynlərinlə sövdələşmişəm, onlar konkret olaraq dərslərə gəlməyəcəklər, hacıqlara gedəcəklər. Və bununla da mübahisəmiz başladı. Mənə dedi ki, sənə maaş problemi yaratsan, səni qısa müddətdə işdən çıxardacam. Və beləliklə, həqiqətən də qısa müddətdə məni işdən çıxartdı. Həmkarlarım qondarma sənədləri ilə. Niyə deyirəm qondarma? Çünki məndə bəzi izahatlar var və səs yazıları var ki, WhatsApp-da. Həmən o mənim əleyhimə olan mənfi həmkarlar tərəfindən aqlarda imza olsa da bu adamlar deyir biz ona konkret imza eləməmişik. Kim çəkib imza bilinmir, deməli saxtalaşdırılıbdır. Qeyd edim ki, müsahibin məsələyə hüquqi müstəvidə qərar verilməsi məqsədi ilə Gəncə şəhər məhkəməsinə də müraciət edib. 15 məhkəmə icrası keçirilib. Amma hakimin dəvətinə baxmayaraq, icrasların heç birində ittiham olunan tərəf Gəncə şəhər 39 nömrəli tam orta məktəbin direktoru Nizami Rızayev iştirak etməyib. Nəticədə 8 ay davam edən məhkəmənin sonunda hakim Xədicə Səfərli qərar qəbul edib. Qərarda bildirilir ki, Hüseynov Səfər Yaqubovlu ilə bağlanmış əmək müqaviləsinin ləğv edilməsinə dair Gəncə şəhəri 39 nömrəli tam orta məktəbin 1-4-cü ay 2022-ci il tarixli 188 nömrəli əmri ləğv edilsin. Hüseynov Səfər Yaqubovlu əvvəlki işinə bərpa edilsin və məcburi iş buraxma dövrü üçün əmək haqqı tam hesablanıb ona ödənilsin. Amma maraqlısı budur ki, hakim Xətijə Səfərlinin sədrliyi ilə keçirilən məhkəmənin qərarını məktəb direktoru ciddiyə almayıb. Hər halda müsahibimin hələ də işsiz olması buna sübutdur. Halbuki mən dəfələrlə Gəncə şəhəri üzrə nömrə 1 müəllim seçilmişəm. 10 il olaraq hərbi idman oyunlarında komandanı birinci yerə çatmışam və hətta dəfələrlə Bakıda finalda da iştirak eləmişəm yarışlarda. 2 ay yarımdır ki, mən işə qayıda bilmirəm. Bəs mənim yerimə başqa bir müəllim işləyir, hansı şərtlərlə işləyir mən onu bilmirəm. Artıq bir ildir ki, mən işləmirəm, dövlətdən maaş almıram, ailəli adamam.
Səfər Hüseynovu dinlədikdən sonra yollandıq birbaşa Gəncə şəhər 39 nömrəli tam orta məktəbə. Bizi elə adı hallanan Nizami Rızayev qarşıladı. Bildirdi ki, Səfər Hüseynov əmək müqaviləsi üzrə öhdəlikləri yerinə yetirmədiyi üçün həmkarların qərarı ilə əmək məcəlləsinin 70C bəndinə uyğun olaraq işdən azad edilib. Şəhər məhkəməsinə müraciət edərək qazansa da biz apellyasiya məhkəməsinə müraciət etmişik və bu bizim hüququmuzdur. Apellyasiya məhkəməsinin qərarından sonra hər şey məlum olacaq. Əlinizdə əsaslar var, aktlar var. Kollektiv içərisində özünü yaxşı aparmıyor. Şagird və müəllim kontingenti içərisində vulqar sözlərdən istifadə edibdir. Dərsə davamiyyəti, işə davamiyyəti yaxşı olmuşdur. Əmək müqaviləsi üzrə öhdəlikləri yerinə yetirmir. Saat ştatın işçisi olmasına baxmayaraq 12 olmamış iş yerini tərk edibdir. Yəni bu kimi hallar axırda yəni onun işdən azad olmasına gətirib çıxarır. Qayıb yazmaq müəllimin öz şəxsi işidir. Mən məktəb rəhbəriyəm, burada siniflərin sayı çoxdur. Yəni bu məktəb rəhbərinin səlahiyyətində olan bir şeydir. Müəllimin şəxsi işidir. Nizami müəllimə xatırlatdıq ki, qayıb yazmaq müəllimin şəxsi işi deyil. Bu təhsil haqqında qəbul edilən qanunla tənzimlənən bir prosesdir. Əgər şagird dərsdə iştirak etmirsə, mütləq şəkildə qayıb yazılmalıdır. Hər halda bunu şəxsi işlə əlaqələndirən direktor Nizami Rızayev yaxşı bilir. Maraqlı bir məsələni də diqqətinizə çatdırım. Bu şəkildəki şəxslər Səfər müəllimlə qalmaqal yaşadığı 39 saylı məktəbin direktoru Nizami müəllimdir. Səfər Hüseynova fəaliyyətində göstərdiyi yüksək xidmətlərə görə təşəkkürnamə təqdim edir. Yaxşı, müəllim əmək fəaliyyətini kobud şəkildə pozursa, onda onu niyə diplomla təltif edirsiniz? Maraqlı bir məsələ də odur ki, Nizami Rızayev hərbi müəllim Səfər Hüseynovun məhkəməni aldatdığını bildirir. Bizim də əlimizdə onu təksib edən arayışlar var. Yəni bu arayışları qanunsuz olaraq ələ keçirdib və onunla da şəhər məhkəməsini yalan məlumatlar verərək məhkəməni udubdur. Ondan iddiası ilə bağlı sübutları bizə təqdim etməsini xahiş etsək də bundan imtina etdi. İmtina etdiyi həm də müharibə veteranını işinə qaytarmasıdır. Buna əsas kimi də apellyasiya məhkəməsinin qərarını gözlədiyini bildirir. Odur ki, biz də gözləyək. Bu məsələyə mütləq şəkildə yenidən qayıdacağıq. Biləsuvar rayonunun Xırmandalı kənd sakini Xəyyam Hüseynli 2020-ci ildə müharibədə yaralanmasına baxmayaraq, hələ də hərbi hissə tərəfindən verilməli olan travma haqqında araşıb. Adı ilə desək, Forma 11 sənədini ala bilməyib. Daha doğrusu alıb, amma əslini yox, nüsxəsini. Bu isə Xəyyam üçün hansı problemləri yaradır? Ətraflı məlumat almaq üçün sizi reportajı izləməyə dəvət edirəm. Xəyyam Hüseynli 44 günlük vətən müharibəsində Suqovuşanın azad olunması uğrunda gedən döyüşlərdə yaralanıb. Buna görə Naftalana, daha sonra Kürdəmir, Ucar, Şəmkir xəstəxanalarına göndərilərək bir müddət müalicə alıb. Sağaldığını hiss etdiyindən könüllü şəkildə yenidən ordu sıralarına qatılıb. Xidmət etdiyi zaman görüb ki, ayağında nəsə narahatlıq var. Sonra da məlum olub ki, sağ ayağı qanqren olub. Təcili şəkildə Göyçay xəstəxanasına göndərilib, burada əməliyyat olunub. Sonra qıçım düzəlmədiyinə görə məni təzən göndərib Bakıya. Bakı Papalində də əməliyyat olmuşam. Orada da müalicə aldım. Yəni heç cürə mümkün deyil. Yenə ağrılar var bədənimdə, qəlpələr var. Ayaq istiqaməti nahiyəsində var. Sol döş qəfəsində var, burada çiyin nahiyəsində. Beləliklə, Xəyyam Hüseynli ordu sıralarından tərxis olunub. Sağlamlıq vəziyyətində özünün də dediyi kimi hələ də ağrılar olduğundan əlillik dərəcəsi ilə bağlı müraciət etmək istəyib. Amma əvvəlcə o, qanuna müvafiq olaraq Müdafiə Nazirliyinin Hərbi Həkim Komissiyasından keçərək yaralanma haqqında sənəd almalıdır. Bunun üçün də üst tutub Nazirliyin Baş Klinik Hospitalına, lakin şəhadətnaməni ala bilməyib. Məştəqada olmuşam, məştəqada yatmışam, başımla bağlı, məştəqanda kağız var burada hamısı. Burada məştəqan verdiyi kağız, sənəd, hamısı buradadır öz qaydasında. Və mən pensiyamla bağlı müraciət eləmişəm dəfələrlə. Mənə baxılmır, sənədlərimə baxılmır, papalinə göndərilib məni, mən getmişəm ora, müraciətlərim eləmişəm. Mənə hər dəfə bir sənətə görə məni yubadıblar. İndi məndən travma haqqında arayışın əslini istəyirlər. Travma haqqında arayış da... Hərbi hissədə olduğuna görə, hərbi hissə uzaq olduğuna görə mən ora gedib çıxıb gətirə bilmirəm. Papalinə, parikliniyaya mənim pensiyamla bağlı sənədlərimi verim. Mənim pensiya təsdiq olunursa olunsun, olunmursa mənim bir kəlmə hər yox deyilsin də.
Xəyyam travma haqqında arayış dedikdə hərbi hissə tərəfindən verilməli olan Forma 11 sənədini nəzərdə tutur. Bu qoşma müharibə zamanı yaralanıb xəstəxanaya göndərilən hər bir döyüşçüyə təqdim olunmalıdır. Müsahibimin dediyinə görə həmin sənəd ona birinci dəfə yaralanıb tibb məntəqələrinə göndərildiyində təqdim olunub. Lakin sonra digər xəstəxanalara üst tutduğunda ona həmin sənədin əslini yox, nüsxəsini veriblər. Müsahibim daha sonra həmin sənədi həkimlərdən istəyib, amma nəticəsi olmayıb. Yəni Xəyyam belə deyir. Əlbəttə ki, insan xəstə olanda sağlamlığından başqa nə isə düşünmür və vacib hesab etmir. İndi də Form 11 sənədinin əsli olmadığından Xəyyama yaralanma haqqında şəhadətnamə verilmir. Bu hal həm də onun valideynlərini ciddi narahat edir. Travma haqqında arayış istəyirlər. Bunun kopyası var, sənə əsli yəni yoxdur. Bu hərbi hissədədir, arxivdə var, onu bizə verərdilər. Biz təzədən yenə öz müraciətimizi eləyərdik. Üç övlad anasıyam. Bir oğlum qazidir, budur, Xəyyam yanımda. Bir oğlum hərbiçidir. Bir qızım var, məktəblidir. Yoldaşım xəstədir. İşləmir, üç ildir, işləyə bilmir. Əməliyyata gedib, iki dəfə ağır əməliyyat keçirdib. Evdə oğlum işləmir, hal-hazırda. Yəni, ailə vəziyyəti çətindir, gəlir-gəlmir. Buna lazım gəlsə, pensiya əslində qalsa istəyərdim ki, pensiya düzəlsin. Əgər pensiyası düzəlmirsə, mənim bu oğlumu işlə təmin etsinlər. Yəni, mən də bilim ki, mənim də evimə bir çörək pulu qazananım var. Artıq bizdə formalaşan suallarımızı Müdafiə Nazirliyinə də ünvanladıq, amma hələ də cavab ala bilməmişik. Bizə bildirdilər ki, Baş Klinik Hospital məsələni araşdırır. Suallarımız isə əslində çox sadə idi. Birincisi, Form 11 sənədinin əslinin olması niyə şərtdir? İkincisi isə, bu sənəd yoxdursa, Xəyyam Hüseynlinin xidmət etdiyi hərbi hissə azad olunmuş ərazilərimizdədirsə, müsahibim sənədi arxivdən necə almalıdır? Beləliklə, nə müharibə iştirakçısı, nə də biz suallarımıza hələ ki cavab tapa bilmədik. Ümid edirik ki, araşdırma mərhələsi elə qazinin probleminin həll olunmasını gözlədiyi müddət qədər uzun çəkməz. İmişlidən olan Vüsal Mehdili isə iş axtarır. Amma orada sıralarından tərxis olunub qayıtdığı 2020-ci ildən bəri tapa bilmir. Müharibə dövründəki vəzifəsini pulemyotçu kimi layiqincə yerinə getirən Vüsala sülh dövründə iş tapılmır. Ətraflı reportajda. 44 günlük vətən müharibəsi başlayanda Vüsal Mehdili müddətli həqiqi hərbi xidmətdə olub. Ordumuz əks hücum əməliyyatına başlayanda Vüsal da ön cəbhəyə yollanıb. Onun ilk döyüş yolu Talış kəndinin azad olunması uğrunda başlayıb. Daha sonra bir sıra kəndlərimizin azad olunması istiqamətində də vuruşub. Ermənistanın kapitulyasiyasından bir müddət sonra Vüsal tərxis olunaraq sağ-salamat evinə qayıdıb. Döyüşlərdə iştirakına görə o, Prezident İlham Əliyev tərəfindən Suqovşanın azad olunmasına görə və Vətən müharibəsi iştirakçısı medalı ilə təltif edilib. Həmçinin ona müharibə veteranı adı verilib və hazırda 80 manat Prezident təqaüdü alır. İndi o da hamı kimi işləyib çörək pulunu qazanmaq istəyir. Əlbəttə ki, bu istək deyil, vacibatdır. Amma necə, harda? Bu suallara heç bir cavabı yoxdur. Bu dövrədə müraciət elədim məşğulluğa. İki ilə yaxındır ki, məşğulluğa müraciət eləmişəm. Hələ bir xəbər yoxdur. Məsəl üçün, su idarəsi var. Evimizdən 20 metr geçsən oradır. Orada məşğul, yəni müraciət eləmişəm. Hələ ondan da bir xəbər yoxdur. Çox çətinlik çəkirəm, iş yox bir yandan. Ata xəstə, ata da bir yerdə fəhləçilik zat işləyir. Evində yükü mənsiyyəmdir, işsizəm. Ailədə 4 nəfəri, 2 otaq evdir. Bir burada, bir də orada. O yüzden. Evimiz də köhnədə, yəni bərbad vəziyyətdədir. Vüsalın problemi ilə bağlı Dövlət Məşğulluq Agentliyindən əlaqə saxladıq. Agentlikdən bildirdilər ki, müharibə veteranı ilə əlaqə saxlanılıb və yerli məşğulluq filialına dəvət olunub. Növbəti həftə bu görüşün nəticəsi barədə məlumat verəcəyik. Siz də üzləşdiyiniz problemlərlə bağlı 055-365-44-33 nömrəsinə yaza bilərsiniz. Unutmayın ki, etdiyiniz hər bir müraciəti dinləyib qeydə alırıq. Növbəlik əsasında bütün müraciətlərə baxılacaq. Mənim deyəcəklərim bugünlük bu qədər. Hələlik.